Salam dəyərli izləyicilərim, hər birinizi dadlı mətbəximdə xoş gördük. Bugün mən sizlər üçün Azərbaycanın ən çox sevilən yeməklərindən biri olan parça bozbaş hazırlayacağam. Bizə lazımdır yarım kilogram sümüklü dana əti, öncədən isladılmış noxud, bir də belə bir balaca soğan lazımdır. Mən öncə ətimizi noxudla bircə qoyuram, qaynasın. Xodunu az veririk ki, qoy, ət yaxşı çəpinə bıraxsın. İndi isə noxudumuzu əlavə edirik və üzərinə indi su əlavə edib ocağa qoyacağım. Gördüyünüz kimi ətimizin üzərinə su əlavə etdim. Qoyuram qaynasın. Qaynayana yaxın nəzarət edib çəpini yığacağım. Altını çox cür etmək lazım deyil. Qoy, çəpi rahatlıqla təmiz ətin canından çıxsın. Ətimizə qoydum qaynayır, üzərindən olan çətlərini də yığdım. İndi də ətimiz bişənə qədər biz də onun soğanını doğrayıb qızarda. Birinci soğanlarımızı xırda-xırda doğruyuruq. Soğanlarımızı doğradıq. İndi də qazana əlavə edib qoyuruq qızarsın. Üzərinə azca duz əlavə edirik. Duzu öncədən əlavə edirik ki, soğanımız tez suyunu buraxsın və tez qızarsın. Soğanımızı qoyuruq qızarsın. İndi də kartoflarını doğrayaq. Kartoflarımızı mən belə bir kəsici alətlə kəsirəm. Kartoflarımız da hazır oldu. İndi gözləyirik ki, soğanımız qızarsın. Biraz da tamat əlavə edəcəyəm. Biraz zəfəran, biraz da sarı kök. Zəfəranı özümüz yayda evdə hazırlamışıq. Soğanımız qızarana qədər mən ətimizi sudan çıxartdım. Suyunu bir dəfə süzdüm. Noxudlar da tamamilə yəni həll bişib. Azca tamatımızın üzərinə yeməyin bulyonundan əlavə etdim. Soğanımız qızılı rəy oldu. İndi üzərinə tamatımızı əlavə edirik. Üzərindən sarı kökümüzü və zəfəranımızı, noxudumuzu, hər bir şey qazanın içində birləşdiririk. Sonra isə ətimizi əlavə edirəm. Üzərindən kartofumuzu əlavə edirik. Sonra isə bulyonumuzu. Soğana azca duz atmışdım. Biraz da yeməyin özünə duz əlavə edirəm və qoyuram bişsin. Əziz xanımlar, gördüyünüz kimi parça bozbaşımız bişdi, hazırdır. İndi də servis edim. Görürsünüz, çox gözəl alınıb. Gördüyünüz kimi mən parça bozbaşımızı servis etdim. Çox gözəl qoxusu, dadı, tamı var. Kartofumuz, ətimiz, noxudu belə çox gözəl bişib. Başqa bölgələrdə, başqa yerlərdə bilmirəm, amma bizdə üzərinə tərəvəz mütləq əlavə edilir. Mən xırda-xırda keşniş doğramışam, indi üzərinə əlavə edəcəyim.
Belə daha gözəl olur bizim fikrimizcə. İnşallah siz də hazırlayıb ailənizlə nuş edərsiniz. Bugünlük bu qədər. İstədim belə gözəl tamı da sizinlə bölüşüm. Kanalımızı izləməyi, abunə olmağı unutmayın. Gələn videolarımızda görüşmək ümidi ilə. Hələlik.